Axşamınız xeyir olsun, hörmətli izləyicilər. Baku TV Neferində günün yekun xəbər buraxılışını təqdim edirik. Studiyada Yılmar Məmmədidir. Əvvəlcə qısa xəbər başlıqlarına nəzər salaq, daha sonra təfərrüatınla davam edəcəyik. Rəisinin helikopteri vurulub, İranlı rəsmlərin ölümü ilə bağlı araşdırmanın nəticələri açıqlandı. Özü kölgədə, rahat yerdə, sakinlər isə gün altında məktəbli oturacaqlarında oturdu. Qaxın icra başçısının vətəndaş qəbulu səsküyə səbəb oldu. Tarixi abidələrdə qanunsuz tikinti aparılıb. Paytaxtın mərkəzində aparılan reydlər zamanı hansı faktlar üzə çıxdı? İndi isə daha ətraflı. Sərhədçilərimiz tərəfindən Qazağın azad edilən 4 kəndinin nəzarətə götürülməsi Azərbaycanla Ermənistan arasındakı münasibətlərdə tarixi sülh prosesinin başlanğıcı kimi qiymətləndirilə bilər. Azərbaycan və Ermənistan bir-birinə güllə atmadan, addım-addım sülhə yaxınlaşmaqdadır. Ekspertlər bu məsələni ətraflı şəkildə Baku TV-yə şərh ediblər. İzləyək. Bu proses Azərbaycanın təkidi ilə iki tərəfli danışıqlar əsasında baş tutdu. Belə ki, Azərbaycan keçən ilin noyabrından Ermənistanın rəsmi şəkildə iki tərəfli danışıqlara başlamaq təklifi irəli sürdü və bunun nəticəsi də olaraq 7 dekabrda məlum birgə bəyanat və bunun nəticəsində hərbi əsirlərin tamamının qaytarılması, o cümlədən COP29 və digər istiqamətlərdə tərəflər arasında razılaşmalar əldə edilib. Bu proses də həmən prosesin davamı kimi dəyərləndirilməlidir və 4 kəndin qaytarılması, bir daha qeyd edirəm, tarixi bir hadisədir. Artıq danışıqlar yolu ilə, siyasi yolla ərazilərin Azərbaycana qaytarılması prosesi baş verir. Ermənistanın bir güllə atılmadan Azərbaycan ərazilərini geri qaytarması ondan xəbər verir ki, Ermənistan tərəfi Ali Baş Komandanımızın yanvarın 10-da səsləndirdiyi və bu 4 kəndin Azərbaycana qeyd şərtsiz qaytarılması barədə bəyanatını kifayət qədər ciddi qəbul edir və bu addım gələcəkdə Azərbaycan və Ermənistan arasındakı etimadın möhkəmlənməsinə və sülh sazişinin də imzalanması üçün münbit şərait yaratması barədə ehtimallar irəli sürməyə imkan verir. Ermənistanda daxildə olan etirazlara baxmayaraq proses uğurlu bir şəkildə davam etdirilir. Daxildəki etirazlar da bunu mani ola bilmədi. Bu da ikisinin bir-birlikdə qiymətləndiriləndə deyərdim ki, bu olduqca siyasi cəhətdən müsbət hadisədir. Yəni, demək ki, Azərbaycan-Ermənistan normallaşma prosesi və sülh sazişinin imzalanması istiqamətində vacib addımlar davam etdirilir. Yəni, bu, biraz ümidləri artırmış olur. Həm normallaşma istiqamətində, həm sülh sazişi istiqamətində biz bilirik ki, sərhəd xətlərinin müəyyənləşməsi, xüsusən Qazaxdan başlayan bu prosesin uğurlu davam etməsi vacib idi. Çünki bu, bizim Azərbaycanın tələbi ilə başlamışdı və razılıqlar da əldə olundu. Proseslər indi uğurlu bir şəkildə davam etdirilir. Azad olunan ərazilərimiz dirçəldikcə, öz dədə-baba ocaqlarının qayıdan keçmiş məcburi köçkünlərin də sayı getdikcə çoxalar. Elə bugün də doğma yurda qayıdışan sevinci yaşanıb. Bu dəfə Laçının Sus kəndi öz əbədi və əzəli sakinlərini qarşılayıb. Mayın 24-də Bakının Qaradağ rayonundan yola salınan növbəti köçk karvanı Laçın rayonunun Sus kəndinə çatıb. Bu mərhələdə kəndə 39 ailə 140 nəfər köçürülüb. Doğma yurda qayıtmış ailələr qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin nümayəndələri tərəfindən müvafiq qaydada onlara verilən evlərdə yerləşdiriliblər. Sus kəndi dövlət başçısının tapşırığı əsasında tamamilə yenidən tikilib və zəruri infrastrukturla təchiz olunub. İndiyədək Sus kəndində 59 ailə mənzillə təmin edilib. Fransa prezidenti Emmanuel Macronun erməni sevgisinin arxasında kifayət qədər ciddi səbəblərin olmasını hiss etməmək mümkün deyil. Düzdür, onun hələ digər rəsmlərlə olan kimi love story paylaşımlarını Paşinyanla görməmişik. Çünki bu, bacılıq münasibətdir. Bacısının dilində paylaşımlar etmək də Macrona yetəridir. Deməli, oturduğu kürsünün haqqını verir. Ona görə də ermənidən çox erməni olmaq onun missiyasıdır.
Biri vardı, biri yoxdu. Bir Emmanuel Macron var idi. O gah sözü keçən siyasətçi, gah prezident, gah da ermənidən çox erməni olmaq istəyirdi. Uğurlu siyasətçi ola bilməsə də, necəsə prezident ola bilən Emmanuel sonradan haylaşma istiqamətində irəlilədiyini bir üzə verməyə başladı. Erməni dilində paylaşdığı tweetlər, yazdığı mətinlər bir növ onun Ermənistanın xalq artisti adı uğrunda mübarizəyə qoşulduğu ab havasını yaradır. Gəlin nəzər salaq onun sözü gedən paylaşımlarına. 2021-ci il 14 sentyabr, dünyanı cənginə alan COVID-19'un pik həddi və ermənilərin dırnaqarası qəhrəman xilaskarı Emmanuel Macron. Öz adət ənənəsinə sadiq qalaraq tweet paylaşır və yazır ki, Fransa 25 min dozdan ibarət vaksinin ilk partiyasını Ermənistana çatdırdı. Yazı aydındır ki, erməni dilində paylaşılır. Covid-lə mübarizədə Ermənistan səhiyyəsindən daha çox erməni xalqına can yandıran Macron 2024-cü ildə ölkəsinə səfər edən Nikol Paşinyanı məhv etmək üçün ona daha bir tweet həsr edir. Fransa yazarlar məmləkətidir. Sevgini fransız dilində ifadə edərlər deyib poeziya aşiqləri. Janna d'Arc kimi mücadilə apararlar deyib azadlıq sevdalıları. Amma bunların hamısını görməzdən gələn Macron öz poetik namələrini erməni xalqına elə ermənicə yazmaqda israrlı olur. Aldı sazı, klaviaturasını və ölkəsində rəsmi səfərdə olan Nikol Paşinyana bir tweet atdı ki, gəl görəsən, nə yaxşı ki gəlmisiniz, nə yaxşı ki varsınız deyə o bildirdi. Az qalır desin ki, əməlli darıxmışdım, sən əziz canın tez-tez gəl. Amma hamımızın yadındadır ki, Macron zatı ailələri kimin üçünsə darıxanda ortaya hansı görüntülər çıxır. Bu şəkillərdəki eşqbazlıq Braziliya prezidenti Lula da Silva ilə yaşanıb. Qısaca xatırladım ki, dünya gündəmində bu foto şəkillər, love story ya da bal ayında hara gedək deyə paylaşılırdı. Nəsə əl qərəz, qayıdaq Emmanuel'in erməni olma çabalarına. Əslində o fransız dilində deyil, ermənicə postlar paylaşmaqla dünya ermənilərinə və daha dəqiq desək, erməni lobbisinə səslənməyə çalışırdı. Uğurlu siyasətçi ola bilmədiyini artıq demişdim. Bu da onun bariz nümunəsi. O oturduğu kürsüdən elə onu o kürsüyə otuzduranların əlini öpərək bərk-bərk yapışmağa səy göstərdiyini bir daha sübut etdi. Bu da növbəti tweet. Amma bu dəfə Macrondan yox, onun riyakar yazılarına qarşı bacısı Ermənistanın ögəy oğlu Andranik Tevanyandan. O qeyd edib ki, Macronun ermənicə tweetlərini gözləmirik. Hamısı boş sözlərdir. Və budur, sürpriz. Artıq ermənilər də başa düşür ki, tweet yazmaqla dərdə çarə olmaz. Təsəvvür edin ki, Emmanuel o qədər aktivdir ki, sosial platformalarda. Hətta R&B kraliçası Beyoncé da geridə qoya bilib. Bu barədə məlumat isə xarici xəbər agentliyi olan Medium-da paylaşılıb. Sarı jiletlilər aksiyaları gedən vaxt paylaşılan tweetlərdə Macronun adı nə az nə çox düz 8,4 milyon dəfə qeyd olunub. Amma efir etikasına uyğun olmadığı üçün onun adının necə çəkildiyini təəssüf ki deyə bilmirik. Qısacası deyə bilərik ki, heç kim ona jötem demirdi. Qeyd edək ki, jötem fransız dilindən tərcümə də səni sevirəm deməkdir. İranda baş verən faciəvi helikopter qəzasından bağlı yeni detallar məlum olub. Ən əsası isə aparılan araşdırmaların ilkin nəticələrinə əsasən, hadisə səbəb olan heç bir kənar amil aşkaranmayıb. Qısacası, qəzanın baş verməsində şübhəli hal yoxdur. İran Silahlı Qüvvələrinin baş qərargahı Prezident İbrahim Rəisinin helikopterinin qəzaya uğraması ilə bağlı aparılan araşdırmanın ilkin nəticələrini açıqlayıb. Araşdırmaların yekununda məlum olub ki, nəqliyyat vasitəsinin üzərində güllə izlərinə rast gəlinməyib. Bundan əlavə, helikopter yalnız dağla toqquşduqdan sonra alovlanmağa başlayıb. Məlumata görə bu müddətdə pilot digər iki pilotla əlaqə saxlaya bilib. Onu da qeyd edək ki, helikopter müəyyən edilmiş marşrutdan uçub və qəzaya bir dəqiqə yarım qalanadək orada qalıb. Lakin ərazinin mürəkkəbliyi, duman və temperaturun aşağı olması səbəbindən kəşfiyyat əməliyyatı gecə saatlarına qədər uzanıb və demək olar ki, bütün gecə boyu davam edib. Daha sonra səhər saatlarında İran pilotsuz uçuş aparatlarının köməyi ilə qəzanın dəqiq yeri aşkar edilib. Məlumat üçün bildirək ki, uçuşun idarə olunması mərkəzi ilə heyət arasında aparılan danışıqlarda heç bir şübhəli hal qeydə alınmayıb. Hazırda qəza ilə bağlı məqamların böyük bir hissəsi açıqlanıb. Lakin bir sıra faktların və detalların araşdırılması üçün daha çox vaxt lazım olduğu bildirilib. Xatırladaq ki, mayın 19-da İran rəsmilərini daşıyan helikopter Şərqi Azərbaycan vilayətinin şimalında qəzaya uğrayıb. İran Prezidenti İbrahim Rəisi, ölkənin Xarici İşlər Naziri Hüseyn Əmir Abdullahyan, Təbrizin İmam Cüməsi Məhəmməd Əli Haşim, Şərqi Azərbaycan vilayətinin valisi Malik Rəhməti qəza nəticəsində həlak olublar.
Tarixin ən qanlı hadisələrindən biri olan Srebrenitsa qətliamı soyqırımı kimi tanınıb. Birləşmiş Millətlər Təşkilatının Parlament Asambleyasında gedən müzakirələr zamanı Serbiya Prezidenti Aleksandar Vučić də zalda olub. Qanun layihəsinə etiraz olaraq qurumun iclasına ölkə bayrağına bürünərək qatılan Vučić, qətnamənin qəbul edilməsini göz yaşları içərisində izləyib. Birləşmiş Millətlər Təşkilatı Baş Asambleyası Serbiyanın etirazlarına baxmayaraq Srebrenitsa soyqırımından bağlı qətnamə qəbul edib. Ekranda layihənin lehinə səs verən ölkələrin adları göründükcə, ölkə prezidenti əlindəki Serbiya bayrağını qucaqlayaraq göz yaşı döküb. Bu gecə mən kariyeramı burada başa vurdum. Xalqım məni bir çox şeyə görə bağışlamayacaq və bu hadisədə ən sonuncu addım idi. Serbiya üçün döyüşən bu insanlarla birlikdə mən əlimdən gələni etdim. Lakin qətnamənin təşəbbüskarları bizi alçaltmaq üçün bacardıqları hər yola əl atdılar. Əsl nəticənin nə olduğu hamıya məlumdur. Biz xalqımızı yüksəklərə qaldırdıq. Bunun isə qiyməti yoxdur. Siz əllərində Serbiya bayrağını qürurla qaldıran ailələri gördünüz. Təhlükəsizlik qüvvələri bayraqların onlara təhvil verilməsini tələb ediblər. Lakin insanlar bundan imtina ediblər. Hətta bu barədə mənə də xəbərdarlıq edildi. Mən isə dedim, yaxşı, qoyun mən baxım görək bu bayrağı mənim əlimdən ala biləcək qəhrəmanlar kimlərdir. Layihə qəbul olunmazdan əvvəl keçirilən sessiya zamanı Prezident Aleksandar Vučić bu qanunun regiona töhfə verməyəcəyini, ölkədə parçalanmaların artmasına şərait yaradacağını bildirib. Qeyd edək ki, qanun layihəsinin lehinə 84, əleyhinə 19 ölkə səs verib. Təşkilatın üzvü olan 68 dövlət isə bir tərəf qalıb. Xatırladaq ki, keçmiş Yuqoslaviyada baş verən vətəndaş müharibəsi zamanı Serb ordusu 1995-ci ilin iyulunda Srebrenitsa şəhərində soyqırımı törədib. Qətliyyəm zamanı ən azı 8300 bosniyalı müsəlman öldürülüb və bu hadisə tarixə Srebrenitsa soyqırımı kimi düşüb. Çexiya prezidentinin motosiklet həvəsi onu az qala həyatından edəcəkdir. Belə ki, Petr Pavel nəqliyyat vasitəsini idarə edərkən qəza keçirib. Xoşbəxtlikdən o yüngül xəsarətlərlə qəzadan sovuşub. Çexiya prezidenti Petr Pavel motosiklet sürərkən qəzaya düşüb. O xəstəxanaya yerləşdirilib. Polis qəzanın bağlı idman yolunda baş verdiyini və hadisənin yol qəzası olmadığını bildirib. Prezident ofisinin X hesabında paylaşdığı məlumatda ölkə rəhbərinin yüngül xəsarətlər aldığı bildirilib. Məlumat üçün bildirək ki, Petr Pavel motosikletlərə olan həvəsi ilə tanınır. Bundan əlavə, yerli mediada onun minik vasitəsini sürərkən təhlükəsizlik qaydalarına riayət etmədiyinə dair informasiya da öz əksini tapıb. Buraxılışımız davam edir. Bu dəfə də daha bir icra başçısı gündəm olub. Vətəndaş qəbulu zamanı Qax rayon icra hakimiyyətinin başçısı Musa Şəkiliyevin yayılan görüntüsü müzakirə yaradıb. İsti havada öz üzərində, vətəndaşlar isə günün altında oturublar. Hətta oturacaqlara da fərq qoyulub. Sıradakı reportajı izləyək görək, əslində nə baş verib. Sosial şəbəkələrdə yayılan bu görüntülər Qax rayon icra hakimiyyətinin başçısı Musa Şəkiliyevin rayonun Uzuntala kəndinin sakinlərinlə görüşündə qeyd alınıb. Ağacın kölgəsində icra başçısı, hüquq mühafizə orqanları və aidiyyəti qurumların rəhbərləri üçün hazırlanan xüsusi masa, günəşin altında yaşından asılı olmayaraq uşaq bağçalarında istifadə edilən stullarda əyləşən sakinlər. Qaş düzəldərkən göz çıxaran başçının bu diqqətsizliyi ciddi müzakirələrə səbəb olub. Bəli, sizin kimi bizi də bir sual düşündürür. Qəbula gələn sakinlərə rayonda stul tapılmadı? Elə bu sualı ünvanladıq Qax rayon icra hakimiyyətinə. Yəni, orada müəllimlərin stulunda oturublar, orada da şagirdlərin stulunda oturublar vətəndaşlardır. Necə? Həmən kənddə qapalı məkan olmadığından açıq havada keçirilir. Hava şəraitdə qeyri sabit idi. Bəs stul məsələsi necə? Məktəb var, iqtidarisinin məktəbi var. Bazı məktəbdir. Bu məktəbin stulları orada yerləşdirilir. Qurum rəhbərlərindən stul tapıldı, vətəndaşlara tapılmadı? Yox, niyə ki, vətəndaşlara da stul tapılıb, yetərincə stul var vətəndaşlara. Kənd məktəbinin təmir olunması, fərdi yaşayış evinə elektrik xəttinin çəkilməsi və aqrar islahat zamanı ailəsinə düşən pay torpaq sahəsinin sənədləşməsi üçün edilən müraciətləri dinləyən icra başçısı yəqin ki, özü kimi problemləri də kölgədə qoymaz. Bu
Azadlıq prospekti, 28 may və Vidadi küçələrində aparılan reyd zamanı 3 tarixi abidədə icazəsiz tikinti aparıldığı üzə çıxıb. Müvafiq qurum tərəfindən dərhal əraziyə baxış keçirilib, qərar qəbul edilib, tikinti dayandırılıb, cəza tədbirləri görülüb. Başa düşdümə çıx deyirəm çölə də qardaşım. Bakı çölə çıx. Çölə çıx ki nə? Fikirləyirsiniz, bu tərəf hissələr sökülübdür, beton dağıdırıbdır, armatur qalıb çöldə. Həmsində yuxarı hissəsində. Nə zamandan bəri var? Oğlum, əmrim üzv. Deyə bu mənə. Yox, işi təcili dayandırın, cərimə tətbiq olunsun. Mədəniyyət Nazirliyi yanında Mədəni İrsin Qorunması, İnkişaf və Bərpası üzrə Dövlət Xidməti tərəfindən ölkə ərazisində yerləşən abidələrin qorunması, aparılan təmir tikinti işlərinin yoxlanılması və aşkar edilən nöqsanların aradan qaldırılması ilə bağlı monitorinq işləri aparılır. Bugünkü monitorinq işləri paytaxtın Azadlıq prospekti 28 may və Vidadi küçələrində həyata keçirildi. 3 abidədə icazəsiz təmir işlərinin aparıldığı müəyyən edildi və cərimə yazılması üçün protokollar tərtib edildi. Tarix mədəniyyət abidələrinin qorunması haqqında qanunun 10-cu maddəsinə əsasən tarixi abidələrin bədii estetik görkəminin dəyişdirilməsi, uçurulması, onlar üçün təhlükə yarada biləcək hər hansı tikinti, təmir işlərinin aparılması qanunla qadağandır. Tarixi abidələrin üzərində bərpa, konservasiya və digər işlərin aparılması, onların layihəsi Milli Elmlər Akademiyasının rəyi nəzərə alınmaqla Mədəniyyət Nazirliyi tərəfindən təsdiq edildikdən sonra aparıla bilər. Bu işlərə mütəxəssislərimiz tərəfindən nəzarət olunmalıdır. Əks halda aparılan təmir, tikinti, bərpa işləri qanunsuz hesab edilir və bu da Azərbaycan Respublikasının qanunvericiliyinə uyğun olaraq tarix mədəniyyət abidələrinin qorunması sayəsində qanunvericiliyin pozulması deməkdir. Bu da öz növbəsində cinayət, inzibati, mülki məsuliyyət yaradır. Fariz bəy, bu arxamızda gördüyümüz bu obyekt, belə deyək də, tarixi abidə. Nə zamandan bəri bu təmir işləri həyata keçirilir burada? Burada təmir işləri təxminən bir ay öncə başlayıb. Bununla bağlı addımlar atılıb, müvafiq yazışmalar həyata keçirilib. Gördüyünüz kimi xəbərdarlara baxmayaraq təmir işləri yenə davam etdirilir. Bu günləri artıq onlara cərimə yazılır və hüquqi addımlar atılacaqdır. Cərimənin yazılması, belə deyək də, orada tarixi abidələrə edilən dəyişikliyin qarşısını ala bilərmi sizcə? Cərimələr yazılır və son nöqtə məhkəmə kimi gedib çıxa bilər. Bu abidələr ilkin görkəminə qaytarılmalıdır. Yəni, tarixi texniki pasportlarında necədirsə, həm eyni vəziyyətdə qaytarılmalıdır. Hansı qurum tərəfindən verilib abidələr, belə tarixi yerlər həmin şəxslərə? Kimlər, kim tərəfindən verilib? Hansı qurum tərəfindən verilib? Bildiyiniz kimi, ölkə ərazisində yerləşən abidələr dünya, ölkə və yerli əhəmiyyətli ola bilər. Yerli əhəmiyyətli abidələr də xüsus mülkiyyətdə ola bilər. Yəni, paytaxtımızda yerləşən bir sıra abidələr var ki, onlar yaşayış binası kimi, məişət yaşı obyektləri kimi xüsus mülkiyyətdədir və bu qanunla tənzimlənir. Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycandakı ofisinin rəhbəri Handi Harmancıdan maraqlı açıqlama var. O, uşaqlıq boynu xərçəngindən qorunmada istifadə edilən peyvəndin milli peyvənd təqviminə əlavə olunması istiqamətində işlərin aparıldığını deyib. Harmancının sözlərinə görə bu peyvənd xəstəlikdən tam qorunmanı, yoluxmamanı əldə etməyə imkan verəcək. Avropada inkişaf etmiş ölkələrdə əldə olunan rəqəmlər bunu bizə söyləməyə imkan verir ki, uşaqlıq boynu xərçənginə görə vurulan peyvənd problemi köklü həll edir. Hazırda xərçəngə qarşı iki peyvənd var, HPV və hepatit B. Milli vaksinasiya proqramı daxilində uşaqlara hepatit B vurulur. Digər vaksin isə Azərbaycanın milli peyvənd təqvimində yoxdur. Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycandakı ofisinin rəhbəri Handi Harmancı bildirib ki, uşaqlıq boynu xərçəngindən qoruyan HPV-nin milli peyvənd təqviminə əlavə olunması istiqamətində işlər aparılır. Bəs Azərbaycanda bu vaksinin tətbiqi nə dərəcədə səmərəli olacaq? 10 illiklərdir Avropada inkişaf etmiş ölkələrdə tətbiq olunan bir prosedurdur. Uşaqlıq boynu xərçəngi bir mənalı virus mənşəli yoluxmaya bağlı bir xərçəngdir və peyvənd də məhz ən çox yayılmış, ən çox aqressiv virus növlərinə qarşı peyvənddir.
ki, bu xəstəlikdən demək olar ki, tam qorunmanı, tam yoluxmamanı əldə etməyə imkan verəcək. Vaksinin böyük bir nailiyyətləri var. Amerikada bilirik ki, ölüm sayına görə bu xəstəlik ikinci yerdən 10-cu yerə keçib. Hətta Avstraliya bəlirləyib ki, yaxın illərdə uşaqlıq boynu xərçəngindən tam azad olacaq. Qeyd edək ki, artıq Avropada 53 ölkədən 45-i bu peyvəndi milli təqviminə daxil edib. Belə hörmətli izləyicilər, buraxılışımızın sonuna gəldik çatdıq. Siz isə bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daim aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace Pay vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel ayımında Aztelekom, Baktelekomda 10-cu, Setinetdə 18-ci, Connectivity 2-ci, KTV-də analog ayımında 12-ci, rəqəmsal ayımında isə 22-ci kanalda, Ailə TV-də isə IP ayımında 8, rəqəmsal ayımında 17-ci, analog ayımında isə 31-ci kanalda bizə baxa bilərsiniz. Baku TV, ATV Plus-da da yayımlanır. Odur ki, axtarış verməklə kanalımızı tapıb izləməyə davam edin. Növbəti buraxılışlarda görüşənə dək, sağ olun, gecəniz xeyrə qalsın.